Ağa Sadıxov. Bu ad musiqini sevən hər bir kəsə doğmadır. Ona indi bizdən ayıran sadəcə zamandır. Elə bu görüntülər də uzaq keçmişdən deyil. Sənətkarın ölümə təslim olmağından bir neçə saat əvvəl çəkilir. Bu musiqini o təkcə ifa etmir, həm də yaşamaq istəyini, ümidlərini elə bu yanğılı notlarla danışmaq istəyir. Xoş gördük əziz tamaşaçılarımız. Bugün sizi öz evimizdə. Bugünləri biz böyük sənətkarımız Həsən Ağa Sadıqovun ruhunun işığına belə deyək, yığışmışıq, xatirələrini yad edəcəyik. İstəyirəm qonaqları təqdim eləyim. Oğlu Elçin bəy, qardaşları Çingiz bəy, Əlif ağa və tələbəsi Xidmət bəy. Xoş gördük. Allah rəhmət eləsin ilk növbədə. Böyük sənətkar idi. Həqiqətən də ailədən yox, elə eldən getdi bu insan. Yəni, sənətimiz incə sənət itirdi. Ruhu şad olsun. Siz ona daha yaxın olmuşsunuz. Hətta ölümünün, o son ölüm anında belə yanında olmuşsunuz. Artıq 15-16 gün yanında ola bildim onu. Yəni, zəhmətini çəkdim. O borcum idi mənim çəkmək. Ağrınırdı. Dedi, gir içəri, mənim otağımdan sazım var, qapsızdır. Nə fütürlərə qoyulub, nə torbaya, yəni evdə çaldığı sazı, getir onu üçün, gedim, boş, durdum, getdim, getirdim. Aldı əlini, baxdı saza, dəhsəndən saz çalmıram, başladı çalmağa. Keşkə onu mən çəkiydim telefona, yadıma da düşmədi, başım, beynim kilitlənmişdi onda, indi təəssüf edirəm. Bir 7 dəqiqə, 8 dəqiqə dayanmadan çaldı bu. Mən özüm dedi, qulaq asıram, səhər sal, 7-yə qalıb. Çaldı, verdi mənə. Dedim, sən nə üçün dünyandın, çalıydın? Dedi, yox, yaxşı çala bilmirəm. Dedim, sən nə danışırsan, bilsən nələr çaldın sən, həmşəkindən də yaxşı çaldın, yanıqlı çaldın. Bir az da çaldın, dedi, yox, apar gövbünü, ged mənə çay getir. Ölümündən bir neçə dəqiqə əvvəl də Balabanda ifa edib. Yanına adamlar gəlmişdi, bu Zeynəb xanımın ansamblında Aydın qırlarını çalır. Köynəni çalandı, yaxşı musiqisi, gözəl, əla, balabanı da yaxşı çalır klarnetində. O gəlmişdi, içəri girən kimi, ya sənə dikəsən, sənin üçün qamış gətirmişəm, Rusiyadan. Sevindi, nə yaxşı, çünki qamış tapmaq indi çətin olub Azərbaycanda, Bakıda. Tapırsan, nəsə, zəif çıxır, ya kökdən düşür. Gedi oradan balabanı gətirin, gətirdi, saldı üstünə, dedi, Aydın gələ. Hələ bir az çaldı, baxım, görüm, səsi görüm, xoşuma gələcək, özü çalmadı. Aydın çaldı, çaldığı yerdə əlin atdı belə. Şimdi buna da olmaz axı, buna da demirik bizim onun xəstəliyi. Deyanmadan 12, 13, 14 dəqiqə çaldı balabanı. İndi evdəkilər narahatdırlar, ay Allahım, onun içi çalatına ziyan da axı bu. Çaldı, sonra deyib, gələn balabanı belə çalarlar, zərafatla. Sonra öptü balabanın qamışını, dedi, Aydın təşəkkür elədi ona. İndi onu çəkiblər, telefonda var. Allah sizə can sağlığı. Amin. Allah sizə can sağlığı. Amma toya düşəndə məcbur olsam, mən olurum da. Bir övündüm elə zamanı nətər toya edirdim, nətər ifa edirdim. Məcbur olsan, həm də qulağa sıraq, səndən nəsə istəyir axı. Elçin bəy, bax, atanız adətən yəni, ölüm öncəsi evladlarına nəsə bir məsləhət verirlər, nəsiyyət edirlər. Belə bir hallar baş vermişdim, yəni, bəlkə də siz xəstəliyini gizlədirdiniz, bəlkə bəli. Özü də heç bilmirdi ki, bəli. Ümidi təbii ki, olub ki, yaşayacağına. Xəstəliyini gizlədirdi, bəli. Amma həməşə o bizə nəsiyyət edir, vəsiyyətini də deyir, pərdəli deyirdi də, dayan, həməşə. Yəni, nə deyib, hamısını bilirik. Tərbiyə, əxlaq, belə oturmaq, belə oturur, hamısını deyirdi o.
necə deyim. Amma sənətini çox sevirdi o insan, həddindən artıq. Demək olar ki, bəli, ən çox, yəni ki, ömrün həsr eləmişdi öz sənətinə. Hətta o maşın sürürdü, mən onunla bir saat, saat yarım yol gedirdim. Heç bir şey danışmırdı, ancaq sənəti haqqında fikirləşirdi. Simadan hiss olunurdu ki, sənəti fikirləşir bu insan. Heç hətta eşitdiyimə görə pul haqqında belə düşünmüyü bu toylara gedəndə. Adı yeməyi yeyəndə də fikri qalırdı, 10% baxardı yeməyə, amma ancaq sənətli idi fikri. Qalırdı orada elə sənət. Və ən böyük ustalığı, peşəkarlığı da məhz bunda idi ki, bəli, bütün musiqi alətlərində ifa edə bilirdi ustalıqla, bəli, peşəkarcasına. Bəli. Yəni, bəli, yalnız birində deyil, elə deyilmi xidmət mənim, siz tələbəsi olmuşsunuz həm də onun. Çox, yəni, Azərbaycan musiqisinə yəni, böyük itki yüz verib, milli musiqimizə. Yəni, Həsən Ağa müəllim böyük şəxsiyyət idi, böyük dahi bir sənətkar idi. Mən o, həm müəllimim idi, həm də dostum idi, həm də qardaşım idi. Yəni, mənim üçün çox ağırdı o, yəni, haqqında belə danışmaq, özü olmalı. Mən hələ hiss eləmirəm ki, Həsən Ağa, yəni, mən elə bilirəm ki, burada yoxdur, Moskvadadır, yəni, Amerikadadır, gələcək, bu dəqiqə gələcək. Xalq yəni, özü belə qəbul edə bilmək. Barışmıram onun ölümü ilə. Amma təəssüflər olsun ki, belədir. Həsən müəllim çox böyük sənətkardır. Mən hərdən onunla zarafat edirdim, deyirdim ki, Həsən, mən qoşunağıra çalanam, mən onun qoşunağıra tələbəsi olmuşam. Həsən müəllim bütün alətlərcə, çox mahir, çox gözəl ifa edirdi. Deyirdim ki, arada, deyirdim, biz ona dadaş deyirdi, haqqa deyirdi, belə da hörmət mənim. Deyirdim, dadaş, bu bütün alətləri çalır sənə, bunların içində sənin üçün qoşunaqlarını çox fərqli çalıb, çox gözəl çalıb. Yəni, hələ onun, yəni, yoxdur. İkinci bir adam ki, deyəsən ki, o aləti elə onu bənzədib çalacaq, yəni, o yoxdur. Deyirdim ki, hansı alətlər daha yaxşıdır. Deyirdi ki, mənə verdi, ağa xidmət bir sənə var, ən çətini qoşunaqlardır. Belə gülürdüm, deyirdim, yəni, mənə görə deyir də, belə. Deyirdi ki, yox, deyirdi, ən çətini o danışmayan alətdir, lal alətdir. O, onu danışdırırdı, oxudurdu, oxudurdu. Oxuyurdu, qoşunaqda oxuyurdu. Saz çalmağı, necə saz çalır? Azərbaycana hələ elə saz çalmaq gəlməyib, o məktəbdə qalıb bu dəqiqə hamısında. O nə qədər indi var gənclər, lap yaşlılar var, hamısı Həsən Ağadan. Qidalanıblar, qidalanırlar da. İndi hələsi bir cür məktəb açıb, amma yenə də Həsən Ağa müəllim elə oradadır, yüksək zirvədədir. Təkrar olunmaz, əvəz olunmaz sənətkar idi. Əlif Ağa müəllim, xəstəliyini özündən gizlədirdiniz. Yəni, ilk dəfə eşidəndə belə... Xəstəliyini ona biz özümüz demək istəmirdik. Deyirdik ki, o bilməsin. Bilərsə darxar. O bilməyə bilməyə, amma... Yenə də görəsən ki, öz alətləri ilə evdə məşğul olurdu, çalırdı. Bəlkə də bilsəydi heç bu qədər. Biz atamız rəhmətə gedəndən sonra onu özümüzə ata kimi bilirdik. Böyük qardaşı idi, mən böyük qardaşım idi. Ondan sonra mən olmuşdum. Məndən sonra bir başqa Gülağa, sonra Çingiz olmuşdu. Biz bir yerdə toylara çox getmişik, şadlıqlara, tədbirlərə çox iştirak eləmişik bir yerdə. Mən onu nağara ilə müşahidə edirdim. Nağara çalmağı da ondan öyrənmişdim. O bütün alətlərin hərəsini 4 il, 5 il çalırdı, keçir doğrusu alətə. Elə-elə hamısını püxtələşmişdi. Onu müşahidə eləmək də çox çətin idi. Onu ürəyin gərək, oxuydun gərək. Onunla hər adam çala bilməzdi. Bilmək olmurdu onun nə fikirdədir. Gərək onu gərək o qədər ayaq olasan ki, gərək. Onu musiqisini dərk eləyəsən ki. Düzdür, deyirik. Evdən getməyə başqa bu eldən getdi. Evet. Bu el sənətkarı idi. Çox doğru qeydirsiniz. Onun yerini nə bilim, heç kim verə bilməz. Mən elə fikirləşirəm. Həmişə yaşayacaq. O bütün musiqislərin qəlbindədir, ürəyindədir. Yəni, şəxsən mən öz adım... O bir fitri istedad idi, gəldi, getdi. O bizim qəlbimizdən heç vaxt çıxmayacaq. Yəni ki, bizim heç Azərbaycan xəlqinin qəlbindən çıxmaz. Heç vaxt çıxmaz. Ki, evladlarından çox istəyir o sənətə. Daha çox övladlarımız. 77-ci il idi, babamız rəhmətə gedəndən sonra, yerli çıxandan sonra bu qardaşımın toyu oldu. Bir toydan 2-3 ay sonra onun da qaynları Tiflisdə, Azərbaycanlılardır, müğənnilərdir. Biri rəhmətə gedib, biri qalır, Polad qalır. Böyük qardaşı rəhmətə gedib. Bunlar gəldilər, qohumuqda, toydan sonra gəliblər.
Onda da sıfır açıldı yemək, içmək. Orada çalınmaya bilməsə, sənə orada çalmalıdır. O həyatda nə qədər olub, yanına adam gəlib, o çalıb oxunmalıdır, sonra gedilməlidir. Baxmayaraq, vaxt var yoxsa yoxdur. Kez mənə deyir ki, instrumentləri gətirirəm, gətirdim. Baxdı, dedi ki, qarman salamı da gətir. Qarman salam da bizdən bir kişi o tərəfdə olurdu. Getdim, gördüm, evdə yoxdur. Yoldaşı, qaynənəsi, anasız da deyir ki, yoxdur, tapa bilmirik. Gəldim, dedim, ay sən yoxdur, bu dedi, mən neyəcəm, tək çalacağım, deyilə, nağara, qoşa nağara. Mənə dəm verən lazımdır, mənim müşahidə eləyən lazımdır. Mən də qorxa-qorxa, bu elə bilmir, mən çala bilirəm, gizlətmirəm bunu, bilməsin ki, qoy yaxşı vəziyyətdə görsün də məni. Dedim, mən sən istəyirsən, belə eləyim, evdə bir də iki tərə var, gətirib, mən sənə dəm verim, müşahidə eləyim, deyirsən, mənəcəm müşahidə eləyirsin. Dedim, indi pis olsa, deyərsən, çalmaram. Gəldim, arxada başladım. Bu çaldı. Bunu elə müşahidə elədim ki, Allah özü şərait yarattı da. Deyamadan 45 dəqiqə çaldı. Çaldı, qutarandan sonra baxdı özümə, dedi, yox, sən əməli başı çalırsan ki, mənim üçün demişsin. Dedim, yox, sən hələ hazır deyirəm. Toya da gedərsən də, mənə dedim, hə, sabahdan bir dənə adamla getmək. O, bu qoşulan, bu qoşulan, 77-78-ci ildən qoşuldum onun yanında. Hələ ondan da qabaq uşaqlıqda onun yanında çox getmişdim. Mən onun sənəti ondan öyrənmişəm. Adamlığı ondan öyrənmişəm. Özə ki, iman, dinli imanlı adam idi. Sənə çox sevən adam idi. Çox. Köydən gələrdi, şadlıqdan da gələrdi, ya konsertdən. Gecə saat 3-də, 4-də olsa gəlib evə çatardı. Hamı gedib öz otağında istirahat eləyərdi. Görərdi ki, yenə də onun otağından səs gəlir. Musiqidir, musiqi səsi gəlir. Hamı yorulur. Hansısa aləti götürüb onunla məşğul olur. Nə bilirdi, nə olacaq? Səhər görürdü, başqa bir təzə bir şey çıxdı. Deyirdi, bu yox idi axı planda. Deyirdi, yox. Konsertə çıxanda deyirdi, bunu çalacaq, bunu çalacaq, belə ifa eləyəcək. Bir də görürdüm, proqramı dəyişdi, başqa şeylə çaldı. Başqa bir şey başladı. Ona görə gərək, onunla çalanda... Ruhanamın yaradcılığına bağlı. Onunla gərək çox ayaq olardım gərək. Planlaşdırmırdı. Planlaşdırmırdı. Heç də başına, beynini nə girdi, onu başlayardı. Səmən, Eyyan xan, toy yiyəsi xayiş eləyəsi davcı saat 2-dir də. Məsələn, amədim, toy qutarda geçirməşdi. Bunun həvəsi gəlib. Oğlum, otun çaldıq da, özü üçün çalır ağabey. Artıq özü üçün çalır. Bəxtən sifariş üçün çalır. İndi özüm üçün çalır. Olsun, çəkin, şey eləyirdi, bir iki saatdir, üç saatdir, saat beş edir, növrədə. Hansı da Şadlıq evinə getdi, ümumiyyətlə də toylara getdi. O toy yəsini tanıdı, tanımadı, indi bunu hamı tanıyır. O toy, onun toyuna həmişə nəmər atardı. Tanıdı, tanımadı. Bəli, bəli, öz cibindən nəmər atardı ki, təbriş eləyirəm. Həqiqətən çox fərqli və istedadlı bir insan. Çox, çox, çox. O qeyri-adi bir insan idi. Zapisləri olurdu. Heç vaxtı razı qalmadı. Heç vaxtı özündən razı qalmadı. Həmişə deyildi ki, bu belə də olur. Məhələ deyil, qoymadılar. Ürəyimcə olmadı, ürəyimcə çala bilmədi. O asmırdı, həmişə deyildi söndür. Mən bunu belə çalacaq idim. Prosto mənə deyilər ramkadan çıxmağa və onlar razı qalır. Çərçivələr sevən insan olmadı. Çalardım, uşaq kimi çalardım, amma bunda elə şey yox idi. Ustalıqla. Hamısını profesional çalır. Ha, nəyə əlin atırdı ilə bu onun ustası? Musiqini o danışdırırdı. Çaldığı musiqini oxuyurdu. Oxuyurdu. Bütün hamı çalır, düzdür, hamı ifa eləyir. Amma bu ifa eləmək, bu fərqli ifa eləyirdi. Çaldığı bütün musiqilərin hamısı bilirdiyini danışır. Oxudurdu bu musiqini. Bunu elə bilirdim ki, oxuyana ehtiyac yoxdur. Bu elə özü oxuyur. Bəli. Sobaqda çaparmırdı oxuyan. Toyası özü gətirirdi. Kim onunla oxuyan toya gedirdi, istirahat eləyərdi. Sevinirdi o adam. Sevinirdi o adam. Çünki hamısını özü oxuyacaqdı orada. Həqiqətən də siz onun haqqında danışanda o üzünüzdən təbəssüm əskik olur. Yəni yoxluğuna belə insan inanır. İnanmırıq. Yoxluğuna. Elə bilirik, bir saat haradadırsa, ya zəng eləyəcək, ya xaricdədir, ya görəsən İrana gedib, ya Amerikadadır, ya Almaniyadadır, haradadırsa bu. Qastrol səfərindədir. Gələcək bizə, indi bu, indi zəng eləyəcək, indi zəng eləyəcək. O halda yox. Kətdən Nardaranda toyluyordu. 12-dən sonra oxuyanlar, yəni tarkaman oxuyanları Səxavət Məmmədov. Onun tipli, yüksək səviyyəli oxuyanlar hamısı sağollaşıb gedirdilər. Ancaq biz qalıb çalırdıq. Biz 1-əcək, 2-əcək, 3-əcək, 4-əcək, 5-əcək, nə qədər lazımdırsa.
Səxavət müəllim gəldi, öz yerindən oturdu, gəldi. Həsən ağa, sağ ol, sağ ol, sağ olaşı. Musiqi gedirdi, kimlərsə çalıb oxuyurdu, sakitlik idi, kənd toydu, palatka toydu. Sağ ol, da mən getdim, sağ ol, sağ ol. Oylarda görüşək. Bu qafıya çatanacaq elə oldu ki, o musiqi deyəndə Həsən ağaya söz verdilər. Biz oturmuşuq yanında. Götürdü Səxavət nə isə oxuyur, ən xoşladığı bir şeyi, başladı çalmağa. Bu da yarı yoldan qafıya gedib çatanacaq, bu arxadan musiqi vırır axım onu. Bu döndü. Diyandı, qayıtdı, gəldi yanımıza, əl attı mikrofonu. Dəsən ki, çalırım, onu oxuduğu repertuardan müraciət edir. Başladı bu indi oxumağa. Bu çalır, bu oxuyur, bu çalır, bu oxuyur. Bir 15 dəqiqə, 20 dəqiqə oxudu, muğamını da elədi, qoydu, elədi, Həsən ağa. Mən gedirdim, sənlə sağollaşmışdım. Sən elə saldın ki, mən dala qayıtmaya bilməzdim. Qayıtdım, deyib, indi rahat gedirəm, deyib. Allah onu da rəhmət eləsin. Deyirəm, həftənin 7 günün, 6 günün burada tədbir olurdu, iş olurdu, dövlət tədbiri, konser, toy, hər gün gecə evə getməliyik. Deyirdim, məsələn, qaldı, getmədiyinə, mən o əziyyətdə 2 saat o tərəfə, 2 saat o tərəfə. Deyirdi, yox, mən evimdə dincəlməsəm, evimdə çayımı içməsəm, səhər durub maşınımı xotlayıb gəlməsəm, onda o bağlıydı o ocağı evə. O boşluğu hələ təzə-təzə hiss edirsə, yəni ki, artıq... İnanmuram. Bəli, inan, heç kəs inanmır, amma yavaş-yavaş insan istər-istəməz alışırsan ki, ata yoxdur, atasızlıq, o yükü çəkmək də çətindir. Mən sizin simanıza baxıram və görürəm həqiqətən çiyinləriniz əyilib. Belimiz qırıldı. Hələ onu yenə də unuda bilməyəcək. İş həyat boyda unuda bilmərik. Elə bilirəm, o yaşayır elə həmişədə, yaşadə zamanı yanındadır. Ömür boyda elə. Elə bilirəm, mənə nəsə deyir, mən onu deyirəm, elə yaşayacaq. Şey eləmək olmuş, şəkilinə baxa bilmirəm. Yaşadığı vaxtlarda nə deyir mənə, onunla da mən hərəkət eləyəcəm. Ən qorxduğu şey qəlbə dəyməkdir. Ömür boyu heç kimi qəlbə dəyməkdir. Çalışın qəlbə dəyməkdir. Kimisə səhv olurdu evdə, demirdi sən. Obşi deyirdi də, belə deyirdi ki, eləmiyor. İmumi izah edir ki, insan qəlbə durulmaz. Bilir, də deyirdi, o götür. Allah həqiqətən, Allah rəhmət eləsin və ölüm anlarında siz qardaşı, siz Çingiz bəy yanında olmuşsunuz. Üç günü yemirdi, yiyə bilmirdi. Axırıncı da üzrəm, o günkü sabahlar kesinəcək. Axşam idi, saat 11-12 idi. Əli yoldaşı, Əlfağanın yoldaşı, mən yaxınlar deyəmişim yanında. Gedəyəsən, çörək yemək verək deyək, sənə yemək. Səhərəcək bu 6-7 saat gedəcək axı. Vaxtı beləsi özündə dörü idi. İsə yüngül bir şey düzəltdilər, ağır yemək yoxdur, yüngül bir şey. Məcbur bunu yedi zülü bu. Bir boşqab idi, şükür Allah, necə sevinir. İki boşqab idi, böyük. Ay, verir, yenə yiyir. Üç boşqab idi, dördüncüsünə dedim, yox, mən narazıyam bu qədər yeməyinə. Əziyyət çəkər gecə bu, ağır nar nədir, nədir. Sən demə, axırıncı yemək yeməkmiş. Yedi iynəsini də vırıldı. Hamıya dedim, gedin yatın, olsun da bu gecə sabahları səhər-səhər gəlir. Bu necə balışım qucaqladı, belə başım qoydu ora. Səsi də çıxmır. Bu adətən af eləyirdi, uf eləyirdi. Özə bir onda bir dənə bir xəsiyyət var. Bədəni bəlkə ağrıyırdı. Yəni, o ağrılar gəlirdi ona. Məsələn, avtomobil müəllim zəng eləyib. Telefonu bu götürür. Gördüm, Elsin mənə dedi ki, avtomobil müəllim Həsənlə danışmaq istəyirdi. O ölümündən bir 10 gün, 15 gün qabaq söhbətdi. O söhbəti qoydum, orada keçdim. Yavaşca deyirin ki, Həsən, mümkündür, avtomobillə danışmaq. Buyur, hə, hə, o xəstə olanda mən də zəng eləmişəm, yanında getmişəm də ayırdı o mənə. Gətir bura telefonu. Ağırılır, ebiyadan ah eləyir, uh eləyir. Allahın da olsun, çırpqana, telefonu alırdı əlinə, onu ilə elə səsindən danışırdı. Özü butanırdım ki, deyirdim, ay Allah, gözün avtomobillə deyəcək ki, bunlar yalan deyirlər, qardaşları elə də xəstə deyir. Elə ki, danışırdı, qutardı, verirdi, yəni başladı, ah, uh, yəni özünü sındırmırdı, yəni istəmirdi ki, onun pis səsini eşitsin. Hətta siz inanmadınız ki, o artıq canını tapışırıb. Ölümdən bir neçə müddət qabaq çəkiliş gəlmişdi, onun haqqında veriliş gedirdi. Onları götürdü, getdi qəbir üstünə, atamın, babamın qəbirinin üstünə, məzarın üstünə. Orada getdi, babamın məzarının böyründə boş yeri var idi, orada durdu, dedi, hamımız öləcəyik, mən də bura gələcəm. Həmən yerdə də dəfn olundu. Özü də neçə gün ondan qabaq, rəhmətə getməmişdən qabaq. O danışırdı, ağrıyırdı bədəni, elə bil ki, kimlər nəsə danışırdı. Elə biz hiss elədik ki, babamla danışır bu. Babama gördük, deyir ki, bu danışır, deyir ki, darıxmı, gələcəm, ayın birində yanındayam.
Bu sözü dedi, biz dedik bu ne danıştı bu? Nican ayın birinde yanındı ya. Biz de iyulun 25'iydi, 26'sı. Avgustun birindeyir. Birinde de rahmete gitti. Ona deyir geleceğim. Biz dedik ya ruh dedi, girip yüreğine, kalbine danışır. Dedi de ayın birinde rahmete gideceğim. Birinde de rahmete gitti. Kimini 7. idi. Burada pavilyon var idi, 2 tane. Burada düşmeydi. Ermeniler de orada pavilyon var idi, 2 pavilyon idi. Azerbaycan pavilyonla Ermenilerin pavilyonu. Orada sarı gelinin mühafizet. Bəli, orada ifa edilmişti. Onlar da eşitmişti. İnanırsınız ki, onlar ifasını koymuştu. Her yer bir şey, instrumentlerini koymuştular yere ki. Ayıbdır da bunun. Bunun karşısında yani bizim ifadesi gelip görürler ne deyip eller. Ayıp bilmişler. Gelip yakınlaşıp görüşmüştüler. Demiştiler ki sarı gelin ne bizim ne de ki sizindir. Bu kişi ifadeydi, bu kişinindir bu sarı gelin. Yani ki bu kişi yaramadı ki bu da Azerbaycanlıdır. Çok sevindi orada. Yani sevindi. Özü demiş ki dedim ben değil Azerbaycanlıyım. Demek bizimdir. Bizimdir. Evet. Təqdimatını, həm onun təqdimatında mən yenə qeyd edirəm, çox fərqli idi. Yəni, həm musiqi, həm özünün danışığı, nitqi. Bu insan sanki elə həqiqətində incəsənət üçün yaranmışdır. Elə bir ki, elə adi sənsi şeydir. Bu, bir dəfə demək, o vaxtı bu qədər şadlıq evləri yox idi. Çox toyların, toyların 90-95%-i palatqalar olardı. Qapıda, həyatda belə, Bakı şəhərlərinin birində idi. Böyük bir toyxana qurulmuşdu. Sən demə, biz oturan yerdə, biz arxamız palatqanın o bu tərəfində, zaborun o bu tərəfində heyvan saxlayan var. Qoyu, quzu saxlayır da, kimsə həyatıdır, saxlayır orada. Biz də burada çallığı ifa edirik. Toy başlayıb, adamlar da yavaş-yavaş gəlirlər. Toyun təzə vaxtıdır. Sən onu götürdü, hansı alət idi hələ. Çalmaq istəyəndə bu tərəfdən quzunun biri ya qoyunun biri başladı mələməyə. Mələdi bunun tonu düşdü, bunun çaldığı alətin tonuna. Məsələn, elə bir re kökündə çalırdı, qoyun da başladı re kökündə mələməyə. Buna ləzzət verdi. Bu çalğısını saxlamadı. Bu çaldı burada re-də, məsələn, dilkeş çalırdı, elə bir şur çalırdı qoyun orada mələdi. Bu çaldı qoyun mələdi, bu çaldı mələdi, diyandı, o isim əla. İndi oxuyan gibi söz verdilər oxuyana ki, oxuyan sən də bir şey oxu görəndə müğənni, toy müğənnisi. Həsən deyir, sənə anı verirəm Allaha, re-dən başqa şey eləmək, bu qoyunun səsi re-dir. İndi sən oxuyanda o yenə də mələyəcək. Bu da başladı re-dən, başladı hansısa muğamı oxumağa, ya təsnifi oxumağa. Bu başlayan kimi yenə də qoyun başladı buna ahəng. İndə başladı mələməyə. O toy qoyunla əlaqədar oldu da, axıracaq. O mələdi bir eyni tonda, başqa tona keçmədi. Bütün alətlərdə, bütün muğamları, bütün rəqsləri, ancaq reydən çaldı, o quzu da oradan mələdi. Bəli, özə hamıya da ləzzət verirdi ya. Adama elə bilirdi ki, bunu qurum, kimsə qurub. Yəni, dəmkeşimiz idi, bizim nəfəs. Həqiqətən də çox böyük sənətkardır. Siz çox doğru qeyd edirsiniz. Bu insan eldən getdi. Təkcə ailədən getmədi. Allah rəhmət eləsin. Təşəkkür edirəm sizə. Allah kömək edəsin. Vaxtımız yekunlaşmaq üzrədir. Biz onun haqqında saatlarla danışsaq bəlkə də azdır. Bəli, bəli. Heç qutarmayacaq. Bəli. Heç qutarmayacaq söhbət. Çox sağ olun. Minnətdarım. Bitirdik onu. Təşəkkür edirəm. Həm biz, həm Azərbaycan, həm yer kürəsi. Elə bir sənətkarlıqdır. Amma yaddaşlarımızdan heç vaxt itməyəcək, əsas olan budur. İnsan ölümündən sonra da yaşayırsa, əsas olan budur. Hamı sevirdi. Biz də sizə minnətdarlığımızı bildiririk ki, hani belə dahi üstad sənətkarı yad edirsiniz. Işıqlandırırsınız. Bütün kanallar, bütün Azərbaycan, yəni efirində olan insanlar bunu yad eləməlidir. Çox sağ olun ki, siz bu təklifi irəli sürmüşsünüz. Müdürlüyətimizə, işçilərimizə təşəkkürümüzü bildiririk. Belə deyəndə bu elin adamıdır. Mən kimi idi ki, Azərbaycanın balasıydı. Bəli, Azərbaycanın yəni, fəxridir, qürurudur. Yəni, çox sağ olun ki, siz də vaxt ayırdınız, yəni bu işlə məşğul olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun.